Bugün Bakı Apellyasiya Məhkəməsində Qusqa ləqəbli Hüseyn Abdullayevin məhkəmə prosesi keçirilib. Hakim Faiq Qasımovun sədrliyi ilə keçirilən məhkəmədə Hüseyn Abdullayevin yaxınları, Almanya səfirliyinin nümayəndələri və jurnalistlər iştirak edib. Çıxış üçün söz verilən Hüseyn Abdullayevin anası Zeynəb Abdullayeva oğluna və özünə bəraət istəyib. Hüseyn Abdullayev məhkəməyə əliqandallı gətirilib. Məhkəmə prokurorunun çıxış etməsi üçün 29 yanvar 2020-ci il tarixində təxirə salınıb. Qeyd edək ki, Hüseyn Abdullayev vergilən yaymaqda ittiham olunur. Barəsində Bakı Hərbi Məhkəməsinin qərarı ilə 6 illik həbs qətimkan tədbiri seçilib.